Mən burada avtomobil ehtiyat hissələrindən və digər avadanlıqlardan mebel dizayn elementləri hazırlayıram və bəzən aksesuarlardan. İdeyalar standart ev əşyaları, aksesuarları, gündəlik istifadəmizdə olan əşyaları gördükdə onların alternativini avtomobil ehtiyat hissəsindən düzəldə bilərəmmi ya yox, onda yaranır. Birinci cəhd başlayır. Düşünürəm ki, adi asılqanı nədən düzəltmək olar? Həminki asılqanın alternativini avtomobil ehtiyat hissələrindən təqdim edirəm. Eləcə də lampalar, telefon tutacaqları, standart onlar plastikdən olur və yaxud kiçik metal elementlər olur. Məndə isə tamamilə çalışıram milli ornamentdən istifadə edim və avtomobil hissələrini taxta ilə qarışdırıb təqdim edim. Mən 6 yaşından atamın yanında, tip texnikası zavodunda yay tətillərimi keçirdiyimdə başlamışam və həvəs oradan gəlir əsasən. Müxtəlif alətlərlə işləməyi, avadanlıqlardan istifadə etməyi, müxtəlif materialları, nəyinlə nəyi uyğunlaşdırmaq olar, hər şeyi orada öyrənmişəm. Və 3 ilə yaxındır ki, bu mənim hobbimə çevrilib, müxtəlif qurğulardan, detallardan əşyalar yığmaq olar. Təbii ki, yalnız avtomobillə bu kifayətlənmir. Kompresorlardır, hərəkətli hissələri olan avadanlıqlardır, elektrik mexanizmləridir və digər maraq doğuran istənilən avadanlıqdan nəsə görürəm və onlardan aksesuarlar, dizayn elementləri hazırlanır. Düzəltdiyim əşyaların hissələrinin mənbəyi dostların, tanışların və yaxud mənim özümün avtomobillərindən dəyişilən hissələrdir. Onlar da kifayət etməyəndə, təbii ki, maraqlı bir şey axtaranda, avtomobil ölxanalarında və yaxud zavodlarda, hansılar ki, köhnə avadanlıqlarını atırlar, onlardan gedib maraqlanıb alıram. Dostlarıma yaxın insanlar olur, tanışlara hədiyə olaraq da təqdim olunur. Birinci, özüm üçün düzəldirdim, öz evim üçün. Ailə üzvlərim maraqlandı, onlar üçün də bəzilərinə müxtəlif avtomobil hissələrindən və digər elementlərdən əşyalar düzəltdim. O, həmin kolleksiyanın böyük bir əksəriyyəti mənim özümdədir. Sərgi etmək çox maraqlı olardı. Azərbaycanda mənim hobbimlə tanış olmaq istəyənlər də var. Təbii ki, bilərdilər ki, onların istədiyi, maraqlandığı əşyaları onlar üçün, onlara kim təqdim edə bilər. Sərgi ilə bağlı Amsterdamdan bir dizayner mənimlə əlaqə saxladı. Bərabər sərgi keçirməyə təklif etmişdir. Amma bugünkü pandemiya vəziyyəti ilə əlaqədar olaraq, təbii ki, bu da hələ ki, hazırlıq etapında qalıb. Ən çox vaxt alan birinci düzəltdiyim masadır. Çox elementlər var orada və çalışırdım ki, maraqlı alınsın. Ona görə də daha çox vaxt sərf eləmişəm. 4 aya yaxın bir dənə masanı düzəltdim. Ən qısa vaxt alan isə telefon tutacağıdır. Bir gün ərzində ondan 3-4-5 dənə düzəltmək olar. Mənim düzəltdiklərimlə tanış olan, istənilən bir şəxs. Hər kəs buna çox pozitiv münasibət bəsləyir, çox müsbət yanaşırlar və böyük maraq doğurur hər kəsdə bu.